Tovuzlu baytarlar bugünə qədər 20 mindən çox malqaranın peyvəndlənməsini aparıb. Mütəxəssislər bildirir ki, dabaq və qara yara ilə mübarizə aparılmazsa, malqara tələf olar. Bu səbəbdən virusa qarşı il ərzində 2 dəfə vaksin vurulur. Xəstəliyə yoluxan heyvanların südündə azalma, özündə isə arıqlama müşahidə edilir. 10 gündür başlanılan vaksinasiyanın bir neçə günə yekunlaşdırılması gözlənilir. 6 aydan bir bu tədbiri biz aparırıq. Bu da ki, xəstəliyin düşməməsini kimi nəzərdə tuturuq. Yəni, hal-hazırda rayonumuzda epizodik vəziyyət sabitdir. Heç bir iti infeksiyon xəstəliyi müşahidə olunmur. Sakinlər də iri buynuzlarda baş verə biləcək ölüm hallarının qarşısını almaq üçün aparılan vaksinasiyanı yüksək qiymətləndirir. İndi bu saat şükür Allah, havalar yaxşı keçdiyini, yağmurlu olduğuna görə ot gözəldir, heyvanlar rəl gəlir. Həkimlərin səyi nəticəsində bizim heyvanlarda heç bir xəstəlik görsənmir. Hazırda Tovuzda dabaq və qara yara ilə bərabər quduzluq əleyhinə də profilaktik tədbirlər görülür. Vüsalə Cəmal Rahim İbrahimoğlu, Tovuz.